Təhsil naziri Emin Əmrullayev bugün intihar edən məktəblilər haqqında paylaşım edib. O sosial şəbəkədə şagirdlərin ailəsinə başsağlığı verib. Abşeron rayonu Qobu qəsəbə 2 nömrəli tam orta məktəbin 11-ci sinfinin 2 şagirdinin intiharı bizi dərindən kədərləndirir. Ailə və yaxınlarına səbir diləyirik. Məsələ ilə bağlı hüquq mühafizə orqanları tərəfindən müvafiq araşdırma aparılır. Allah rəhmət eləsin deyə nazir qeyd edib.